Bitkilər kəndindən İsmixanova Lamiyə Məhəmməd qızı. 9 aydı uşağımı görmürəm. Sizdən artıq dərəcə xahiş edirəm ki, Mehriban Əliyevadan, İlham Əliyevdən, mən balamı görürəm. Dəfələrlə müraciət etmişəm məhkəmiyə, izriyə. Balamı ala bilməmişəm. Bir ana kimi məni başa düşün. Bərdə rayon məhkəməsi nə qərar çıxardı xanım? Bərdə rayon məhkəməsi qərar çıxardı ki, uşaq anada qalmalıdır. Qətnamədə də çıxıb ki, uşaq anandır. Lakin icra xidməti də mən get-gedə salır. Balamı alıb mənə vermir. Neçə ayda evladınızı görə bilmirsiniz? 9 ayda evladımı görə bilmirəm. Dəfələrlə getmişəm də evladımı görməyə, döyülmüşəm, fəqir olmuşam. Artıq dərəcədə sizdən və İlham Əliyevdən, Mehriban Əliyevadan kömək istəyirəm. Bir ana kimi məni başa düşsünlər. Gözü yaşlı qalmışam. Balamı görə bilmirəm. Balamı alıb mənə verməyə, nə olar, kömək edin. Sizdən artıq dərəcədə xahiş edirəm. Oldu xanım, çox sağ olun, başa düşdük sizi. İnşallah sizi başa düşür. Mehriban xanım, cənab prezident inşallah başa düşür, sizə kömək edərlər. Mehriban xanımdan artıq dərəcədə xahiş edirəm. Bir ana kimi mənə başa düşsün, mənə kömək eləsin, balamı alıb mənə vermək barədə. İcraya müraciət etmisiniz yoxsa yox? Bəli, icraya dəfələrlə müraciət etmişəm, nəsə kömək eləmiyiblər. Aydın da, hara icrası? Bərdə rayon icra şöbəsinə dəfələrlə müraciət etmişəm. Qəbulda olmuşsunuz yoxsa yox? Bəli, dəfələrlə gəlmişəm, anam, mən, eşitməyiblər. Aydın da oldu. Eləmiyiblər.